Haq olan surəsi. Mərhəmətli və rəhimli Allahın adı ilə. Haqq nədir haqq olan qiyamət? Sən nə biləsən ki, nədir haqq olan qiyamət? Samud və ad tayfaları qəlbləri qorxuya salan qiyaməti yalan saydılar. Samut tayfası qorxunc bir səslə məhv edildi. Ad tayfası isə hədsiz soyuq və şiddətli küləklə yox edildi. Allah onu 7 gecə, 8 gün fasilə vermədən onların üstündə əsdirdi. Sən orada olsaydın, o tayfanı xurma ağacının yığılmış çürük gövdələri kimi Yerə sərilmiş görərdin. Sən onlardan qalan bir kimsiyə heç rast gəlmisənmi? Firavonda, ondan əvvəlkilər də altüst olmuş kəndlər də günah işlətmişdilər. Onlar öz Rəbbinin elçisinə asi oldular. O da onları şiddəti artan bir əzabla yaxaladı. Su aşıb daşdıqda Biz sizi üzən gəmidə daşıdıq. Sizə bir xatırlatma olsun və yadda saxlayan qulaqlar onu yadda saxlasın deyə belə etdik. Sur bircə dəfə üfləcəyi, yer və dağlar qaldırılıb bircə dəfə bir-birinə çırpılacağı zaman həmin gün vaqiə qopacaq. Göy yarılacaq Və həmin gün o süs dolacaqdır. Mələklər isə onun ətrafında olacaqlar. O gün sənin Rəbbinin ərşini 8 mələk daşıyacaqdır. O gün siz məhşərə gətiriləcəksiniz və heç bir sirriniz gizlədilməyəcəkdir. Kitabı sağ əlinə verilən deyəcəkdir. Budur oxuyun kitabımı Mən bilirdim ki, etdiklərimin hesabına qoşacağam. O xoşbəxt həyat sürəcəkdir. Uca bir cənnətdə. Elə bir cənnətdə ki, onun meyvələri lap yaxınlıqda olacaqdır. Onlara keçmiş günlərdə etdiyiniz əməllərə görə nuşcanlıqla yeyin için deyiləcəkdir kitabı sol əlinə verilən kimsə isə deyəcəkdir. Kaş kitabım mənə verilməyidi. Hesabından da xəbərim olməyidi. Kaş ilk ölümüm həmişəlik yol idi. Var dövlətim məni əzabdən qurtarmadı. Hökümranlığım da məhv olub getdi. Mələklərə deyiləcək: Onu yaxalayıb zəncirləyin. Sonra da cehənnəmə atın. Onu uzunluğu 70 dirsək olan zəncirə vurun. Çünki o böyük Allah'a iman gətirmirdi və heç kəsi kasıbı yedirtməyə rəğbətlandırmırdı. Bu gün burada onun üçün bir dost tapılmaz. Qanlı irindən başqa yeməyi də yoxdur. Onu ancaq günahkarlar yeyir. Hamd içirem hem gördüklerinize ve hem de görmediklerinize. Bu, mühterem bir elçinin sözüdür. O, şair sözü değildir. Necede az inanırsınız? O, kahin sözü de değildir. Necede az düşünürsünüz? O aləmlərin Rəbbi tərəfindən bəh edilmişdir. Əgər Məhəmməd bəzi sözləri özündən uydurub bizə aid etsəydi, biz onu sağ əlindən yaxalayar, sonra da şah damarını kəsərdik. İçərinizdən heç kəs buna mane ola bilməzdi. Həqiqətən bu Quran müttəqilər üçün bir nəsihətdir. Aranızdan Qurani yalan sayanlar olduğunu da bilirik. Həqiqətən bu kəfirlər üçün bir peşmançılıqdır. Sözsüz ki bu Quran əsl həqiqətdir. Elə isə böyük Rəbbinin adına təriflərdir.